Salam değerli izleyiciler, değerli tamaşaçılar. Güney Azərbaycan Televiziyasının efirində yayımlanan bizim mövqe verilişinin növbəti canlı yayın buraxılışında hər birinizi xoş gördük. Studiyada mənim aparıcınız Rusit Məmmədsoy. Değerli tamaşaçılar, gündəmimiz çox zəngindir. Xüsusilə də bugün proseslər bir-birinin ardınca, xəbərlər bir-birinin ardınca gəlməkdədir. Müdafiə Nazirliyinin yaymış olduğu xəbər var, son dəqiqə xəbəri var. Xəbərdən belə aydın olur ki, Basar-Keçər istiqamətində, yəni belə demək mümkünsə, şərti dövlət sərhəddində yenidən atəşkəs pozulması halları müşahidə olunub və Müdafiə Nazirliyinin rəsmi bəyanatında belə bir cümlə də yer alır ki, biz eskalasiyanın daha da yükselmemesi için, karşı durmanın yaranmaması için cevap ateşiyle susturmadığı karşı tarafı ve Ermənistan son 3-4 aydır demek olar ki, bölgede hüküm süren sakitliğe riayet etmeye çağırırıq. Ve bununla yanaşı iravan edilen seferler var, sepahın yaymış olduğu bazı haberler var ki, tabii ki bunlara mütləq şekilde değineceğiz. Tabii ki bunlar ürək açan haberler değil, ancak dünən akşam saatlerinde Tofiq Bəhrimov stadionunda baş tutan Qarabağ-Braqa görüşüyle bağlı Azərbaycan xalqı çox belə əhval ruhiyyəsi də yerinə gəlmiş oldu son hadisələrdən sonra xüsusilə və bu münasibətlə bütün Qarabağ futbol azarkeşlərini, bütün dünya Azərbaycanlılarını ürəkdən təbrik edirik. Nəticədə tariximizdə ilk dəfə Avropa Ligasının 8-də 1 final mərhələsinə yüksəldi. Rəqibimiz çox güclü olsa da biz inanırıq ki, Qarabağ futbol klubu bunun dövrəsindən gələcək. Qeyd edeyim ki, bugünkü efirimizin qonaqları politoloq Ayten Qurbanova, siyasi şərhçi Şahin Vəlisoydu. Hər ikinizi xoş gördük, dəvətimizi qəbul edib iştirak etdiyinizə görə minnətdarlığımı bildirirəm. Hörmətli Ayten xanım, əvvəlcə istəyərdim sizinlə başlayaq müzakirəmizə. Müdafiə Nazirliyinin yaymış olduğu bu bəyanat. Bilirsiniz də son bir həftədə artıq 3-cü dəfədir bu hal baş verir. Zəngilandakı o təxribat, ardınca Daşkəsəndəki bu insident, eyni zamanda bu Basar-Keçər istiqamətində yenidən atəşkəs halının pozulması. Gələcək üçün hansı nəticələr vəd edir sizcə? Çox təəssüf olsun ki, baş verən hadisələrin inkişaf kronikası gələcəklə bağlı ümid verici bir hər hansı bir nəticələri gözləməyə bizə sövq etmir. Çünki biz sülh danışıqlarının kifayət qədər intensiv xarakter aldığı bir dövrdə, sülh danışıqlarının mərhələli şəkildə hər hansı bir uğurlu addımlarla müşahidə olunduğu bir dövrdə Ermənistan tərəfindən tam əks mövqeydən qeyri-konstruktiv yanaşmaların icra olunduğunun şahidi oluruq. Bir tərəfdən silahlanma devam edir Ermənistan üçün, Hindistan və Fransa qismində və eyni zamanda ümumiyyətlə Ermənistanın revanşist əhval ruhiyyəsini gücləndirəcək və dəstəkləyəcək bəyanatların verilməsi, gərəzli əsaslı çıxışların olması, digər tərəfdən isə yenə də şərti sərhəddə təxribat addımlarının həyata keçirilməsi. Düzdür, bundan əvvəlki təxribat addımında birbaşa olaraq Azərbaycan Silahlı Qüvvələrinin, Azərbaycan Sərhəd Xidmətində əməkdaşlarının hədəf alınması nəzərə alınaraq operativ şəkildə qisas əməliyyatı ilə qarşı tərəf susturulmuşdu. Bu təxribat addımında çox şükür heç bir itki olmadığı üçün hər hansısa bir formada qarşılıqlı olaraq atəşin susturulması ilə bağlı Azərbaycan tərəfindən adekvat addım atılmayıb. Sizin də qeyd etdiyiniz kimi Müdafiə Nazirliyinin verdiyi bəyanatda da göstərilir ki, biz bu təxribat addımlarının gərginliyə və ümumiyyətlə yenidən münaqişə vəziyyətinin yaranmasına gətirib çıxartmasını istəmədiyimiz üçün qarşı tərəfi atəşkəsə əməl etməyə dəvət edirik. Və amma düşünmürəm ki, çox təəssüf olsun ki, Ermənistanın atdığı addımlar və Ermənistanı dəstəkləyən, ona alət olaraq istifadə edən güc dairələrinin, güc mərkəzlərinin bugünə qədər ortaya qoyduğu mövqe sülh və sabitliyə hər hansısa bir formada töhfə verməyəcək və bu təxribat addımları çox təəssüf olsun ki, müşahidə edilən istiqamətdə dəyərləndirsək, gələcəyə yönəlik sonuncu da ola bilməyəcək. Çünki əgər Ermənistan silahlandırılırsa, əgər müdafiə adı altında Ermənistana kifayət qədər ağır texniki avadanlıqlar hədiyyə edilirsə dırnaq arası, çünki Ermənistanın bunu qarşılama potensialının olmadığını, Ermənistanın büdcəsinin hansı istiqamətdə dəyərləndirilə biləcəyini hər birimiz çox gözəl bilirik və bunlar hədiyyə edilirsə Ermənistana, deməli qlobal güclərin regionla bağlı maraqlarında Ermənistan alət olmağa davam edir və onlar Ermənistana alət olaraq istifadə etməklə yeni münaqişə ocağı yaratmağa çalışırlar. Bugünə qədər əgər belə bir münaqişə ocağı yaranmayıbsa, burada ən əsas tərəf Azərbaycanın təmkinli və qətiyyətli mövqeyi ilə bağlıdır. Çünki Azərbaycan heç bir halda Ermənistanın atdığı təxribat addımlarına adekvat şəkildə Ermənistana münasibətdə emosional çıxışlarla cavab vermir. Biz ancaq öz sərhədlərimizi qoruyuruq, təhlükəsizliyimizi təmin edirik. Sərhəd qüvvələrinin təhlükəsizliyini, eyni zamanda mülki və hərbi vətəndaşlarımızın təhlükəsizliyini prioritet olaraq qəbul edirik. Amma bundan kənar, bundan istisna olaraq atılan bütün addımlara münasibətdə də nə qədər təmkinli mövqe nümayiş etdirdiyimizi bugünkü təxribat addımlarına münasibətdə ortaya qoyulan mövqe də aydın şəkildə sübut edir. Amma çox təəssüf olsun ki, dünya yenə də görmür, eşitmir və bilmir. Ermənistanın təxribat addımlarını dəyərləndirmək əvəzinə Azərbaycana münasibətdə qərəzli çıxışlar və əsassız ittihamlar davam edir. Dəyərli Şahin bəy, mən istəyərdim siz də bu məsələ ilə bağlı öz fikirlərinizi bölüşəsiniz. Gerçəkdə çox vacib məsələlər var ki, onlarla bağlı suallarım olacaq təbii ki. Buyurun.
İlk önce Güneyli, Kuzeyli Azerbaycan her birini, bütün izleyicilerimizi, her birini salamlayıram. Ben de Ayten Hanım'ın fikirlerinden çok katılıram. Gerçekten bölgemizde ciddi bir gerginlik yaradılar. Ermənistan bugün elədiyi işlerin bir çoxunu tam özü de bence anlamır. Çünkü çok karışık dünya güclerini bölgemize çekir. Bu gelen güclerin her biri ayrıca özünün öz siyasetinle beraber gelir. Gelen bu devletlerin her biri de bölgemize bilirsiniz stabilliğin pozulmasına getirip çıkarır. İran bugün bölgemizle alakalı bir sürü beyanatlar verdi bilirsiniz. Zengezur'da ordu bölmeleri kurma kimi bir teklifler eləyir. Avropa Birliği'nin 110 milyonluq ayırdığı İran'la sərhədin Ermənistan için önəmini vurgulayarak ayırdığı pullar. Bunlar bölgemizi çok gerir ve Ermenistan bu çok karışık oyunun içine girip, mən elə gəlir ki Ermenistan bu kadar bilirsiniz belə dalgaları idare eləmək asan bir iş olmayacak. Çünkü her hansı bir büyük gücün bölgemize yeni gelen gücün bölgemize gelmesi başka ülkeleri bilirsiniz gıcıklandırır. Elə deyək ki Fransa'nın bölgemize gelmesi bugün Ermenistan'dan büyük müttefiki kimi görünen İran'ın özünü gıcıklandıracak. Siz bakmayın bugün resmi şekilde bazı beyanatlar verilir, birden destek amacından görülse de bunun perde arkası manevraları var. Bunun farklı yönde bilirsiniz ki yorumlamak olur. Ama ben onu diyebilirim ki İran bugün Ermenistan'ın oynadığı oyunun ilk narazıcısı olacak ülkedir. Bilirsiniz bizim bölge Rusya'nın maraq dairəsindədir. Ve bu maraq dairəsini ne kadar da dünyada gerginlik olsa da, Ukrayna'daki müharibə de olsa da, büyük devletler Rusya'nın bu bölgedeki maraq dairəsinə girmə bir cəhdi göstərməmişdilər. Bu rəsmidir, qeyri-rəsmidir. Dünyada belə bir qəbul olunmuş anlayış var. Rusiyanın maraq dairəsi deyə bu SSR-nin çöküşündən sonra yaranan bir terimdir. Bu terimin yəni havadan yaranmadığını, bu bilirsiniz dəyərləri böyük devlətlər rəsmi olmasa da qeyri-rəsmi bunu qəbul edirdilər və bu beləcə bugünə kimi davam etmiş. Fransanın bölgəmizə bu şəkildə gəlməsi, bölgəmizi silahlandırması, bilirsiniz, Fransa Müdafiə Naziri Ermənistanı ziyaret elədi, yerli yersiz, gerekli gereksiz bir sürü beyanatlar verdi. Mən düşünürəm ki, bunların, bu davranışların ve bu deyimlerin Ermənistanın, belə deyək də, yəni, özünü müdafiəsini gücləndirmə imkanı yaradacaq. Bu tam tersində bölgəmizi gərir. Özellikle de onlara vermek istedikleri bu radar sistemleri, ondan sonra yeni modern araçlar, özel timler için. Doğrudur, bunlar onu müdafiye amaçlı silahlar diye değerlendirip verirler. Ama arkasından beyan edirlər ki, ihtiyacı olduğu zaman Zenit raket komplekslerinin de Ermənistanın himayesinde olacağını beyan edirlər. Bu çok ciddi, çok tehlikeli manevrlardır. Bölgemizi çok sidir. Elbette ki, Azerbaycan buna seyirci kalacak değil. Azerbaycan'ın elinde yeteri kadar resurslar var ki buna cevap versin. Ve Ermenistan'daki o bilirsiniz beyni ateşli, emosional, gerçekten uzak siyaset aparan o siyasetçilerin anlaması gerekir ki bu manevrler bölgemizi hissetmekle beraber Azerbaycan'la mümkün müqavilənin, mümkün barışın zamanını da uzadır. Düşünürüm ki Ermenistan bir an önce bunu yani anlamalıdır, ama bugünkü şartlar onu gösterir ki, Ermenistan tam tersine bölgemizi gelecek. Özellikle de sərhəd bölgemizde, Azerbaycan'ın içinde, biz o gün de sizinle danışmıştık, təxribatlar olma ihtimali çok yüksektir. Özellikle de uzun müddət önceden Azerbaycan'ın içinde qeyri-hükumet təşkilatları adından bir sürü təşkilatlar qurulub ve bunların uzun vadede treyninglər keçirdi. Özellikle de bilirsiniz Tiflis mərkəzli məşqlər gedirdi ve bunlara maliyeler ayrılırdı. Ve bunların hamısı Azerbaycan'ın içinde de harekete geçirilecek. Bundan benim şüphem yoktu. Çünkü Azerbaycan'a bir nifret, Azerbaycan'ı bir gözden salma kampanyasına başlayıblar. Düşünürüm ki Azerbaycan özellikle de özel birliklerimiz, devlet
o farklı kurumları buna hazırlıklı olmalıdır. Ben eminim ki bunu idare edirlər ve kontrol altındadır. Ama bu devam edecek. Toplum olarak da bizim yani böyle şeylerin olmasına hazır olmamız gerekir. Doğru reaksiya verilmemiz gerekir. El birliği olmamız gerektiği anlardan biridir. Değerli Ayten Hanım, mən istəyirdim bunu bir qədər inkişaf etdirək. Xüsusilə də beynəlxalq ictimaiyyətdə Şahin bəy də qeyd etdiyi kimi Azərbaycana qarşı müəyyən təhdid və təzyiq retorikasından çıxış edən güclər var və onlar bildirirlər ki, xüsusilə Avropa İttifaqının bəzi nümayəndələri var ki, onlar bildirirlər ki, Azərbaycan hücuma hazırlaşır. Yenə eyni retorika, hansı ki biz bunu aylar öncə Politico nəşrində Antony Blinken'in güyə ki dilindən səsləndirilmiş bir məqalədə rast gəlmişdik və yenə də Azərbaycan tərəfi diplomatik vasitələrlə belə bir fikir ifadə etdi ki, Azərbaycanın belə bir fikri yoxdur. Və indi mən istəyərdim, təbii ki, bunlara ayrıca mən müzakirə etmək istəyirdim. Ancaq bu mövzudan yola çıxaraq elə, Fransanın müdafiə nazirinin Ermənistanda öz həmkarlarla görüşü, orada hərbi sazişlərin imzalanması bölgə üçün nə vəd edir? Bölgə üçün heç də ürək açan nəticələr vəd etmir, çox dəstur olsun. Çünki nəzərə alsaq ki, Fransanın müdafiə naziri tarixdə ilk dəfə, yəni yeni dövrün tarixində ilk dəfə olaraq Ermənistan səfər edir. Və bu səfər heç təsadüfi bir zaman kəsiyində həyata keçirilmir. Yəni bugünə qədər sizin də qeyd etdiyiniz kimi Azərbaycana qarşı qərəzli bəyanatlar fərqli platformalarda səsləndirilməyə davam edir. Hətta dünyanın, qlobal sistemin ən universal təşkilatı, institusional orqan olaraq qəbul olunan BMT-nin və əslində münaqişələrin tənzimlənməsi və sülhün qarantı rolunda oynaya biləcək bir onun alt qurumu olan BMT Təhlükəsizlik Şurasının, yəni onun strukturuna daxil olan ən əsas qurumlardan birinin çərçivəsində müzakirələrin Azərbaycan əleyhinə qərəzli müzakirələrin keçirildiyini belə nəzərə alsaq, siz düşünün ki, qlobal güclərin Azərbaycana münasibətdə Cənubi Qafqaz siyasətində nə qədər geniş məkirli siyasətləri var və məkirli niyyətləri var. Və bu nöqteyi nəzərdən çıxış edəndə və BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biri olaraq Fransanı da dəyərləndirəndə və 30 ilə yaxın davam edən danışıqlar dövründə Fransa əslində bizə sülhü gətirən tərəflərdən biri olmalıydı. Yəni ölü ATƏT-in Minsk qrupunun həmsədrlərindən biri olaraq 30 il bizə sülh vəd etmiş bir dövlət 30 il ərzində Ermənistanın işğalçılıq siyasətini leqallaşdırmaq uğrunda nə qədər mübarizə apardığını da bugün bariz şəkildə bütün dünyaya sübut edir. Yəni işğalçını dəstəkləyir, işğala dəstək verir, eyni zamanda heç bir əsası, hüquqi əsası olmadan, tarixi əsası olmadan Azərbaycana qarşı ittihamlarını davam etdirir. Yəni Azərbaycan öz əraziləri işğal altında olanda belə Ermənistana hücumla bağlı hər hansısa bir bəyanatla çıxış etmir və ya belə bir niyyətlə bəyan etməyib. Diqqət ediriksə, 44 günlük vətən müharibəsi əks hücum əməliyyatı ilə başlayıb. Hücum əməliyyatı ilə deyil. Biz yenə Ermənistanın təxribatlarının qarşısını almaq üçün, biz yenə də öz ərazi bütövlüyümüzü bərpa etmək istiqamətində atdığımız addımlarda da Ermənistan tərəfinin qarşısını almaq üçün, onun işğalı genişləndirmək, öz məkirli niyyətlərini reallaşdırmağının qarşısını almaq üçün hücum əməliyyatına, əks hücum əməliyyatına başlamışdıq. Ki bugün bizim heç bir formada belə bir niyyətimizin olmadığını cənab prezident öz çıxışlarında dəfələrlə vurğulayıb. Bizim Ermənistan ərazisi ilə bağlı heç bir hərbi hədəflərimiz yoxdur. Qərbi Azərbaycanlıların, soydaşlarımızın geri qayıtması ilə bağlı Azərbaycanın bəyanatla çıxış etməsi bizim beynəlxalq hüquqdan irəli gələn ən təbii haqlarımızdan biridir. Əgər Qarabağ ermənilərinin hüquqlarından danışılırsa, Azərbaycanlıların oradan deportasiya olunmuş, öz yurdlarından qovulmuş Azərbaycanlıların geri qayıtması da qarşılıqlılıq prinsipi əsasında mütləq şəkildə həyata keçirilməlidir. Bu heç bir halda nə Fransa tərəfindən də hər hansı bir qlobal güc tərəfindən Ermənistana ərazi iddiası olaraq təqdim oluna bilməz. Çünki bu hərbi hədəf deyil, bu hüququn bərpa olunmasıdır, bu ədalətin bərpa olunmasıdır. Digər tərəfdən bugünə qədər atılan addımlar nisbətində diqqət etsək, bizə münasibətdə Ermənistan tərəfindən olan təhdidlər dəyərləndirilməlidir. Biz Qarabağda olan münaqişəni həll etmək, ərazi bütövlüyümüzü bərpa etmək istiqamətində atdığımız addımlar dövründə bizim digər münaqişədən kənar ərazilərimiz Gəncə, Bərdə, Tərtər, mülki vətəndaşlarımız hədəf seçilmişdir Ermənistan tərəfindən. Niyə onlar dəyərləndirilmir? Niyə bu qədər ikili standartların ön planda olduğu bir qlobal sistemdə Azərbaycanın atdığı addımlar, hüquqi addımlar ya da ədalət axtarışı bu qədər çox əks reaksiya ilə qarşılaşır? Təbii ki, belə bir məqamda Azərbaycan da öz milli maraqlarını, milli təhlükəsizliyini, ərazi təhlükəsizliyini qorumaq istiqamətində strateji tərəfdaşları ilə olan münasibətlərini genişləndirir və bu istiqamətdə Azərbaycan olan təzyiqlərin hər hansısa bir formada təsir mexanizminin olmaması üçün doğru diplomatik addımlar atır. Və Ermənistan da bunu dünyaya Fransa qismində ya da hər hansısa bir güc mərkəzləri qismində Azərbaycanın ola biləcək təhdidləri, Ermənistan üzərində təhdidləri kimi təqdim etməyə çalışır. Bunun etibarı
varlık ya da inandırıcılık potansiyelinin olmadığını aslında bu beyanatlarla çıxış edilen bütün güc mərkəzləri de çok gözel bilirler. Ona göre de bunların her hansı bir təsir gücü yoxdur, təsir mexanizmi yoxdur. Onlar diğer tarafından Ermənistanı silahlandırmaqlarını, Ermənistanı yeniden her hansı bir münaqişeye sövk etmə istiqamətində attıkları adımlarda Azərbaycanı hədəf göstərərək her hansı bir formada özlərini haqq kazandırmaq istiqamətində adımlar atmağa çalışırlar. Ama yine de qeyd edirəm, nə qlobal institutlara, nə də her hansı bir güc mərkəzlərinin bugün Azərbaycana münasibətdə səsləndirə biləcəkləri heç bir argument yoxdur. Səsləndirilən argumentlərin heç birinin də hüquqi əsasının olmadığını onlar özləri çox gözəl bilirlər. Əgər her hansı bir hüquqi əsası olsaydı, bugün Azərbaycana münasibətdə ən sərt addımların atıldığını biz müşahidə edə bilərdik. Səsləndirilən o sözdə sanksiyaların icra olunmamasının əsas səbəblərindən biri nədir? Birincisi, Azərbaycan heç bir halda beynəlxalq hüquqa zidd addımlar atmayıb, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib, bütün suveren əraziləri üzərində tam nəzarəti bərpa edib, heç bir mülki Ermənistan əsilli vətəndaşa münasibətdə güc tətbiq olunmayıb, onların həyatına təhlükə yarada biləcək hər hansısa bir addım atılmayıb. Yəni 24 saat ərzində keçirilən antiterror tədbirləri sırasında bir mülki vətəndaşın burnu belə qanamayıb. Bunu bir kənara qoyaq, bir mülki obyekt, bir mülki avtomobil belə hədəf seçilməyib. Buna nisbətdə Azərbaycana qarşı bugün səsləndirilən bu hər hansı bir əsassız, qərəzli bəyanatların onsuz hər hansı bir işləmə mexanizminin olmadığını özləri də çox gözəl bilirlər. Amma bu imperialist çıxışların bariz nümunəsidir. Yəni Fransa nümunəsində biz aydın şəkildə görürük ki, hüquq, ədalət, hüququn aliliyi kimi universal dəyərlər və ümumiyyətlə anlayışlar dövlətlərin imperialist maraqları gündəmə gələndə ikinci plana keçə bilir və çox təəssüf olsun ki, onların maraqlarına qurban verilə bilir. Və bugün Fransa cəhd etməyə çalışır ki, 20-ci əsrdə, 19-cu əsrdə Afrikada, digər coğrafiyalarda həyata keçirdiyi o soyqırımları, o güc tətbiqi yolu ilə həyata keçirdiyi imperialist maraqlarının reallaşması istiqamətində olan addımları Cənubi Qafqazda həyata keçirsin. Bunun qarşısında da ən böyük bariyerlərdən biri müstəqil siyasi kursa, öz milli maraqlarının və təhlükəsizliyinin təminatı qismində tək başına çıxış edən Azərbaycan Respublikasıdır və ona görə də Azərbaycan dövlətinə münasibətdə maksimum dərəcədə qərəzli bəyanatlar fonunda nüfuzun zədələnməsi istiqamətində kampaniya həyata keçirilir. Yəni bu propagandanın uzun müddətdə artıq 2-ci Qarabağ müharibəsindən bu günə qədər davam etdiyini biz aydın şəkildə müşahidə edirik. Amma eyni zamanda aydın şəkildə müşahidə edirik ki, bu propaganda heç bir formada Azərbaycan üzərində təsir gücünə sahib deyil. Hürmətli Şahin Bey, biraz önce siz qeyd etdiyiniz bəzi məsələlər vardı, xüsusilə İranla bağlı. Mən istəyərdim bunu daha detallı şəkildə izləyicilərimizin də diqqətinə çatdıraq. Deməli, bugün səhər saatlarında Raparaq nəşrində, Ermənistanın o məşhur Raparaq nəşrində bu məsələlə bağlı ilkin siqnalları gördük. Xüsusilə də onlar iddia edirdilər ki, İbrahim Rəisi, İran Prezidenti İbrahim Rəisi Ermənistan nümayəndə heyətlə görüşü zamanı birgə müdafiə və təhlükəsizliyi ilə bağlı saziş və eyni zamanda Zəngəzurda İrana hərbi bazalarının yaradılmasına imkan yaratmaq kimi məsələlər gündəmə gətirilib və bunu təbii ki, Raparaq nəşri edilirdi. İndi Sepah kanallarının, xüsusilə rus dilli Telegram kanallarında yayılan məlumata görə onlar bir saziş imzalayıblar, müdafiə və təhlükəsizlik haqqında saziş. Nədir bu İranın canfəşanlığı? Biz təbii ki, İranın xislətinə bələdik, ümumiyyətlə İranın türk düşmənçiliyinə bələdik. Ancaq Fransanı anladıq, tutaq ki, digər Avropanın bəzi institutları var ki, onların mövqelərini anladıq. İranda nə gəlir, İranda nə baş verir? Bilirsiniz, İran Azərbaycanın Qarabağdakı qazanmış olduğu zəfəri bir türlü sindirə bilmir. Bunların uzun illər iç siyasətdə də oradakı soydaşlarımız üçün də, yəni üzərlərində həm baskı, aşağılayıcı bir tema kimi istifadə edirdilər ki, Kuzey Azərbaycan öz torpaqlarını azad edə bilməz, yəni buna qadir deyil. Yəni bilirsiniz, birdən belə durumun dəyişməsi İranı çox rahatsız eləyir. Çünki oradakı güneydəki 50 milyonluq Azərbaycan türkü bugün kuzeyə, Azərbaycana fərqli baxmağa başladı. Əslində biz o qədər cılız olmadığımızı milli şuurun oyanmasına gətirib çıxarır. El birliyi olmaya başlayır. Avropada da bilirsiniz, bir sürü təşkilatlar aktiv şəkildə hərəkətə keçiblər. Sabah biz inşallah Leeds də Azərbaycan ana dili tədbiri keçiriləcək, güneyli dəyərli dostların tədbiridir. Yəni bunların hamısı bilirsiniz İranı rahatsız edir. İran 50 milyonluq o Azərbaycan türkünün milli şuurla birləşəcəyini, onunla güclənəcəyindən çox qorxur. Bu özü üçün böyük bir təhdid, yəni bunu öz ərazisinə təhdid kimi qəbul edir. Onlarla böyük bilirsiniz, İranla böyük bəlası ideolojidir. İdeoloji ilə onlar başqa ölkələri, yaxındakı çevrə ölkələrin, insanların beyinlərini zəhərləməklə məşğul olurlar. Və bunların o ideolojisinə qarşı Azərbaycanın özünün əlində olan
o imkanlar ki, oradaki 50 milyonluq Azərbaycan türkünün akıbətinlə ilgilənən Azərbaycanın güclü olmasını istəmirlər. Bunu İran sevgisi və Erməni sevgisi və başqa bir adla da konfli eləyə bilərlər. Amma mən onu sizə bir şey demək istəyirəm ki, ermənilərin özləri bu oyunun haraya gedə biləcəyini təxmin eləyə bilmirlər. Çünki bura, bir daha təkrar eləyirəm, Rusiyanın maraq dairəsindədir. İran elə istədiyi kimi buraya ya razılaşdırılmadan manevrə eləsə, o çox fərqli sonuçlara gətirib çıxara bilər. Media önündə çox şeylər demək olar, belə manipulyasiyalar ortaya atılacaq, reaksiyalar hesablanacaq. Amma mən sizə bir şeyin altını çizərək demək istəyirəm ki, Azərbaycan bu durumda əlini qolunu bağlayıb gözləyəcək deyil. Əlbəttə ki, Azərbaycan hərəkət eləyir və gərəkdiyi zaman öz bölgəsinə, sərhədinə təhdid eləyə biləcək, hər hansı bir gücə qarşı adekvat cavab verəcək. Bunu mən düşünürəm ki, ermənilərə bir də bizim söyləməmiz yəni gərək yoxdur, çünki onlar bundan öncəki təxribatlarında gördülər. Kəsinliklə bu şeylərdən çəkinməmək lazımdır. Azərbaycanın özünün hüququ olaraq özünü müdafiə eləmə haqqı var və bunun icazəsini kimdənsə icazə olaraq istəməsinə gərək yoxdur. Ermənilərin bugün İranla, oradan da arxasından da Fransayla bu yeni oyunlar qurması və bunu bilirsiniz media üzərindən servis eləyib böyük bir başarı kimi göstərmə cəhdləri mənə elə gəlir ki, çox da gerçəkçil görünmür. Özlərinə çox böyük problemlər açacaqlar. Onlar hələ anlamırlar ki, yəni bu işin kəsə yolu, qısa yolu var. Azərbaycan bu şeylərdən, təhdidlərdən qorxacaq bir dövlət deyil. Azərbaycanın bugünkü bilirsiniz bundan öncə bir Fransa mövzusunda deyirdik. Fransa öncə, yəni Qarabağ 44 günlük Qarabağ vətən müharibəsi öncəsində tutumunu birdən dəyişdi. Çünki o dönəmdə Azərbaycan işğal olunmuş ərazilərlə başqa ölkələrdən ədalət axtarırdı. Bunların heç birinin qarşılığını tapa bilmədiyi zaman saldırılara qarşı olaraq vətən müharibəsinin başlayadır və öz torpaqlarına, yəni beynəlxalq hüquqla qəbul olunmuş torpaqlarının hamısını azad eləyir. Bundan sonra Azərbaycana qarşı tutum dəyişir. Anlada bilirəm mi? Yəni bu dəyişimin çoxunun altında Azərbaycanın özünün öz problemlərini həll edə bilmə iqtidarında olmasıdır. 21-ci əsri, 20-ci əsrin sonu, 21-ci əsrin başında bu tam qələbə anlayışı dünya siyasi konjunkturunda mümkün görünmür. Amma bunu Azərbaycanın başarması bir çox ölkəyi qıcıqlandırır. İranı da, İranın yəni bu bölgədə ideoloji ayaqları da bilirsiniz hərəkətlərdir. Bu sindirməmə sadəcə dövlətin bəyanatınla bilirsiniz o şey bitmir. Onların Azərbaycanın içində uzun vadə qurduqları ideoloji dayaqları da hərəkətə keçirirlər. Ona görə mən düşünürəm ki, ermənilər özünə yəni bir an öncə gəlməlidirlər. Bunların bu oyunları onların özünə çox ciddi zərərlər verəcək. Ermənistanın özündə bu dəqiqə bilirsiniz sağlıqlı düşünən toplumun içində insanlar çox az. Gerçəkdən öfkə hakim sürür. Bu 44 günlük müharibənin sonuçlarını bir türlü həzm eləyə bilmirlər. Ona görə özlərini, yəni belə deyim də, yəni tapa bildikləri, əllərinin çata bildikləri hər yerə gedib və hər yerdən mədəd ummağa çalışırlar. Amma bu sağlıqlı bir qərar deyil. Azərbaycan belə sağlıqsız davranışlarla, yəni özünün o siyasi əlaqələrini quracaq bir dövlət deyil. Azərbaycan özü sağlıqlı olaraq haqlarını bilir. Bilirsiniz ki, ermənilərin bu Fransada axtardıqları dəyərlər, şey, haqlardan biri də ermənilərin kütləvi şəkildə Qarabağa qayıtma planını anlatmağa, qəbul etdirməyə çalışırlar. Bunun Azərbaycan açısından heç bir şeyi yoxdur. Yəni, hüquqda da, beynəlxalq hüquqda bunun əllə tutula biləcək bir örnəyi yox. Elə bir örnəyi yoxdur. Ona görə Azərbaycan bu İran provokasiyalarına, İranın bu bəyanatına, ermənilərin özəlliklə də media üzərindən servis etməsini izləməlidir. Amma bunu çox belə üzərimizdə baskı yapa biləcək qədər önəmə gətirməməmiz gərəkir.
Aydın Hanım, bu sualı mən istəyərdim sizə də ünvanlayım. Xüsusilə də bu İranın bu canfəşanlığı bölgədə, Zəngəzurda canfəşanlığı və yaxud orada hərbi baza yaratmaq istəkləri doğrudur. Rusiya ilə İran arasında hər zaman Cənubi Qafqaz siyasətində müəyyən koordinasiya olub. Sizcə indi də elədimi? Yəni bu hadisələr nəticə itibarilə İranla Rusiyanı qarşı-qarşıya gətirəcək, yoxsa müəyyən hələ də bir koordinasiya və yaxud da kommunikasiya xətləri açıqdır? Əslində, Qarabağ məsələsində ümumiyyətlə davam edən Ermənistan-Azərbaycan normallaşma prosesində, yəni sülh danışıqları məsələsində İranla Rusiyanın çox da fərqli bir nöqtədən çıxış etdiyini biz müşahidə etmirik. Düzdür, bugün Rusiya bu məsələyə münasibətdə Ermənistanın sərgilədiyi qərb yönümlü, daha doğrusu dırnaqarası qərb yönümlü deyə, çünki Paşinyanın atdığı addımlar bir platformada digərini dəstəkləyici deyil, tamamilə ona əks ziddiyyətli mövqədən çıxış etmə nöqtəyi nəzərindən dəyərləndirilsə, Rusiyaya münasibətdə də sərgilədiyi mövqə çox da təsirli olsun ki, hər hansısa bir formada siyasi iradənin nümayişi kimi qiymətləndirilə bilməz. Çünki bu Ermənistan tərəfindən uzun müddətli hər hansısa bir formada Paşinyan hakimiyyəti tərəfindən siyasi manevra vasitəsi olaraq istifadə olunan bir alətdir. Yəni Rusiyadan uzaqlaşma meyilləri, qərbə yönəlmə meyilləri və bu istiqamətdə atılan addımlar. Bu nöqtədə bəli Rusiyanın məsələlərə münasibəti biraz daha yumuşaq xarakter almış ola bilər. Amma heç bir halda düşünmürəm ki, Rusiya tamamilə fərqli nöqtədə uzun müddətli davam edən Cənubi Qafqaz siyasətindən tamamilə dəyişmiş bir nöqtədən çıxış etsin. Çünki regionla bağlı onun maraqları heç bir halda güzəştə gedilə biləcək maraqlar deyil. Çünki post-sovet məkanı Cənubi Qafqaz Rusiya üçün həyati məkandır. Və bu bölgəyə hər hansısa bir üçüncü, dördüncü aktorların cəlb olunması, Fransanın ya da digər dövlətlərin, hətta İranın belə cəlb olunması heç bir halda Rusiyanın maraqlarına uyğun deyil. Ona görə də bugünkü nöqtədə davam edən Rusiya-Ukrayna müharibəsi, hər hansısa bir formada Rusiyanın qlobal sistemdə qarşılaşdığı problemlər onu daha yumuşaq mövqeydən çıxış etməyə sövq edə bilər, amma bu maraqlarının və onun ümumi hədəflərinin dəyişdiyi mənasını ifadə etmir. Və bu nöqtədə məhz İranla Rusiyanı birləşdirən çox məqamlar var. Əslində, münaqişənin tamamilə həll olunmasına heç bir qlobal və regional güclər maraqlı deyil. Heç bir qlobal və regional güclər regionda sülh və sabitliyin bərpa olunmasında maraqlı deyil. Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasından maraqlı deyil. Eyni ilə də İran və Rusiya. Biz bu istiqamətdə sadəcə Türkiyənin xoşniyyət addımlarını dəyərləndirə bilərik. Çünki atılan addımların inkişaf xronikası aydın şəkildə sübut edir ki, Türkiyə həqiqətən də regionda sülh və sabitliyin təmin olunmasına çalışır. Burada Azərbaycan olan strateji tərəfdaşlıq, müttəfiqlik münasibəti kifayət qədər önəmli faktordur. Digər tərəfdən regionla bağlı olan hədəflərində Türk dünyası, Türk platformasının genişlənməsi və sülhün bütün Türk platformasına və regionlara gətirilməsi əslində Türkiyənin xarici siyasət prioritetləri arasında önəmli istiqamətlərdən biridir və ona görə də bir çox təkliflər və təşəbbüslər də məsələ Türkiyə tərəfindən səsləndirilir. Amma İranın Azərbaycanla bağlı və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması ilə bağlı kifayət qədər çox Şahin müəllimin də qeyd etdiyi kimi qorxuları var. Çünki İranın özünün heç bir halda biz ifadə olunan rəsmi rəqəmlərdə 50-55 milyonu da eşidə bilmirik. Çünki 50-55 milyon kifayət qədər yüksək bir rəqəmdir Azərbaycan türkləri ilə bağlı, orada yaşayan Azərbaycan türkləri ilə bağlı. Və bu o deməkdir ki, İran əhalisinin 50-60% Azərbaycan türklərindən ibarətdir. Mütləq çoxluq Azərbaycan türkləridir. Və onların hüquqları tapdalanır. Onların heç bir hüquqlarına hörmətlə yanaşılmır. Heç bir halda onlar öz dillərində təhsil ala bilmirlər. Onların siyasi təmsilçilik hüquqları məhdudlaşdırılır. Və bu İranın əslində qlobal sistemdə olan imicinə və nüfuzuna da kifayət qədər böyük təsir edir. Biz 50-55 milyonu real rəqəmləri Türk mənbələrində daha dəqiq desək, bu məsələyə kifayət qədər obyektiv yanaşan mənbələrdə aydın şəkildə müşahidə edə bilirik. Amma rəsmi İran mənbələrində bu 30-35 milyon olaraq ifadə olunur ki, bunun özü belə az rəqəm deyil. Yəni orada yaşayan 30-35 milyon Azərbaycanlının sadəcə bir neçə min erməninin hüquqları ilə bərabər belə eyni hüquqlara sahib olmadığını biz aydın şəkildə görürük. Bu da kilis standartların bariz nümunəsidir. Eyni zamanda İranın Azərbaycana münasibətdə qorxularının nümunəsidir. Çünki biz bilirik ki, İran ərazisinin də böyük bir hissəsi Cənubi Azərbaycan dediyimiz torpaqlar tarix Azərbaycan torpaqlarıdır. Və İran düşünür ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdikdən sonra böyük Azərbaycan tarixi torpaqlarının geri qaytarılması və birləşdirilməsi ilə bağlı real addımlar da atıla bilər ki, əslində o qorxunu öz ölkəsi daxilində görür o. Çünki orada yaşayan milyonlarla Azərbaycanın hüquqlarını tapdaladığı üçün Şahin bəyin də ifadə etdiyi kimi o Azərbaycanlıların Şimali Azərbaycana, yəni Azərbaycan Respublikasına kifayət qədər böyük rəğbəti var. Bunu 44 günlük vətən müharibəsi dövründə də biz aydın şəkildə gördük. Arazın o tayından bizə dəstək verən, mahnılarla, dualarla bizə dəstək verən soydaşlarımızın necə Azərbaycana münasibətdə öz vətənləri olaraq gördüyünü aydın şəkildə gördük. İran da bunu bariz olaraq, özünə təhdid olaraq görür. Amma Azərbaycan bu günə qədər ortaya qoyduğu mövqeydə heç bir halda
tarihi torpaqlarımız nisbətində bunu tariximizin bir parçası olarak kabul etməkdən kənar, heç bir suveren dövlətin ərazilərinə hər hansısa bir formada hərbi hədəflər formalaşdırmayıb. Bura İran da daxildir. Biz sadəcə xarici siyasət prioritetlərimiz arasında ilkin istiqamət olaraq bütün qonşularımızla normal qonşuluq münasibətlərinin formalaşdırılması tərəfdarıyıq. Heç bir məkirli niyyətlərin əks olunmadığı, həqiqətən də qonşuluq prinsip əsasında münasibətlərin inkişaf etdirilməsi tərəfdarıyıq. Amma İran tərəfindən biz bu xoş niyyəti heç bir halda görməmişik. İstər Xəzərin statusunun müəyyənləşdirilməsi məsələsində, istər Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması istiqamətində atdığı real addımlar nisbətində, istərsə də bugünün özündə sülh danışıqları prosesi dövründə. Bir tərəfdən bir platformada Azərbaycanın ərazi bütövlüyünün tanıdığı ilə bağlı bəyanatlarla çıxış edilir. Digər tərəfdən Tehranda yerləşilən səfirliyimizə, diplomatik nümayəndəliyimizə edilən hücum hər hansısa bir formada terror aktı olaraq qəbul olunmur. Azərbaycana münasibətdə atılmış real addımlar doğru şəkildə dəyərləndirilmir. O da şəhid olan diplomatlarımızın həqiqətən də doğru şəkildə həyatlarını qurban verən diplomatlarımızın cinayətkarların, onların həyatına bahis olan cinayətkarların cəzalandırılması prosesi uzun müddət kifayət qədər qeyri-obyektiv şəkildə dəyərləndirildi. Sadəcə son günlərdə onun ölüm hökmünə məhkum edilməsi ilə bağlı məlumatlar paylaşıldı. Amma bugünə qədər İran bununla bağlı real addımlar atmamışdı. Və bunun hər bir əslində İran tərəfindən Azərbaycana münasibətdə qərəzli mövqeyin bariz nümunəsidir. Və son təbii ki, Zəngəzur dəhlizi ilə bağlı məlum bəyanatlar var ki, bunun özü də aydın şəkildə göstərir ki, Zəngəzurda İranın hər hansısa bir formada maraqlarının olması, əks olunması, bu birbaşa olaraq Azərbaycanın milli maraqlarının, Azərbaycanın qarşıya qoyduğu real hədəflərin qərəzli şəkildə qarşısının alınması istiqamətində İran tərəfindən ortaya qoyulmuş mövqeydir. Yəni, heç bir halda normal qonşuluq prinsipindən çıxış edərək dövlətlərin daxili işinə qarışmamaq, suverenliyin tanınması, ərazi bütövlüyünün tanınması İran üçün önəmli prioritet istiqamətlər olmayıb, çox təəssüflər olsun. 79-cu ildən bu günə qədər orada qurulan Molla rejimi heç bir halda demokratik dəyərləri, ədaləti özünün ən əsas prioritet istiqaməti olaraq qəbul etməyib. Bunun da bariz nümunəsi orada yaşayan soydaşlarımıza və eyni zamanda müstəqil Azərbaycan dövlətinin suveren hüquqlarının tapdalanması istiqamətində İran tərəfindən atılan real addımlar da aydın bir şəkildə müşahidə olunur. Yəni ona görə də bu nöqtədə biz İranın ya da Rusiyanın maraqlarında fərqləndirici xüsusiyyətlərdən daha çox hər birinin uzun illər Azərbaycanın işğal altında olan əraziləriylə bağlı olan maraqları nisbətində və bugün sülh danışıqları prosesi dövründə ortaya qoyduqları mövqelər nisbətində necə ortaq nöqtədə birləşdiklərini də görə bilərik. Burada əsas məqamlardan biri də odur ki, yəni əslində qlobal sistemdə kifayət qədər fərqli maraqlardan çıxış eləyən Qərblə Rusiya da eyni məqamda birləşir. Yəni Qərblə İran da eyni məqamda birləşir. Yəni Fransa ilə İranın nüvə proqramı ilə bağlı ya da digər hər hansısa bir məsələlərlə bağlı ortaq məxrəcə gələ bilmədiyi bir anlayışda onlar nədənsə Cənubi Qafqazla bağlı, Qarabağla bağlı, Azərbaycanla bağlı ortaq mövqeydən çıxış edib Ermənistanı dəstəkləyə bilirlər. Yəni bu istiqamətdə atılan addımları dəyərləndirəndə biz haqlı olaraq və şişirdilmiş olmadan, yəni mübaliğə etmədən aydın şəkildə ifadə edirik ki, beynəlxalq münasibətlər sistemində bütün güc mərkəzlərinə və qlobal sistemin əsas aktorlarına qarşı Azərbaycan tək başına mübarizə aparır. Yalnızca Ermənistana münasibətdə ya da Fransaya münasibətdə deyil, bu görünən pərdədir. Görünməyən arxa pərdədə onların maraqlarını müdafiə edən daha çox güc mərkəzləri də var. Aydın da, təşəkkür edirəm, hörmətli Aytən xanım. Deməli, Şahin bəy, efirimizin yekunlaşmasına 6 dəqiqə qalıb, ancaq bir sualım da var, mən istəyərdim onu da cavablandıraq. Dünən digər efirlərimizdə bununla bağlı danışmışdıq. İndi biz İranın bu addımlarla danışarkən təbii ki, dünən də bizim üçün başqa bir hadisə ilə həm də əlamətdar idi ki, Pakistanla Azərbaycan arasında qırıcının təhvil verilməsi, JF-17, hətta 5-ci nəsil deyərdim artıq, 4 Pirus qırıcı təyyarələrin Azərbaycan hərbi hava qüvvələrinə verilməsi, bununla bağlı tarixi sazişin imzalanması İran üçün də ciddi bir mesaj deyilmi sizcə? Bilirsiniz, belə silahların Azərbaycan ordusunun inventarına girməsi əlbəttə ki, dost sevindirib düşmən üzən bir durumdur. Mən sizə bir şey demək istəyirəm ki, yəni belə anlaşmalar Azərbaycan ordusunu gücləndirməklə bərabər bir də Azərbaycan dövlətinin və ya Azərbaycan ordusunun qabiliyyətini artırdığını, yəni dostlara sevinç kimi, düşmənlərə də bilirsiniz, qorxu kimi gəlir. Amma mən sizə bir şey demək istəyirəm ki, Ermənistanı İran alət kimi istifadə edir. Özəlliklə də Avropa və ya beynəlxalq hüququn içində bilirsiniz, İranın çox embargo aldığı nöqtələr var. İran Ermənistan mövzusu üzərindən, bilirsiniz, Ermənistan üzərindən embargoyu çox sayda dəlmə imkanına sahib olub.
Ve bunu lojistik şirketlerin de ne bilirsiniz Ermenistan üzerinden bank sistemini istifade edirler. Ve Dubai adres göstererek Bandar Abbas'a gelen malları var. Deyilebileceği çok şey var. Azerbaycan devleti ile dar düşünceli bir devlet değil. Hamsından bilgimiz var, haberimiz var. Ve Ermenilerin İran'a destek veya İran'ın Ermenilere destek vermesi bir növ bir de bu imkanları istifade etmek demektir. Bilirsiniz dünyada ona göre Ermenistan'a destekten dolayı İran'a bazı konularda göz yumurlar. Geri dönüp bu bizim ordumuzun aldığı, Pakistan'dan aldığı kırıcılar mövzusuna kaydarsa bu İran elbette ki narazı edilir. Onlar Azerbaycan ordusunun yüksek kabiliyette olmasını hiçbir zaman istemezler. Elbette ki bu onların istemeyine bağlı olmayan bir olaydı. Bilirsiniz İran birçok dəfə bizim sərhədimizə öz qırıcılarını yaxınlaşdırıb və yanlış bir hatırlamıramsa bir neçə yerdən də bizim rəsmi sərhədimizi keçmişdilər. Bəli, bəli. Yəni belə oyunlar eləmişdilər, amma belə səviyyədə qırıcıların heç İran ordusu inventarında olmadığını sizə demək istəyirəm. Çünki onlar əsasən Su-25 klasında uçaqlardan istifadə edirlər. Çok köklü aviyoniklerle təchiz olmuş silahlardan istifadə edirlər. Hava hücum sistemleri daha çok raket sistemleriyle təchiz olunub. Onun keyfiyyatı belki danışılabilir, ama say olarak ellerinde çok sayıdadır bu. Ve pilotsuz araçlar farklı şekilde, farklı klasta pilotsuz araçları var. Ama qırıcı olarak bu klasta ellerinde belə qırıcı uçakları yoktur. Elbette ki onların narahat elədiyini düşünürüm. Hörmətli Aydın xanım, hörmətli Şahin bəy, hər ikinizə təşəkkürümüzü bildiririk. Dəvətimizi qəbul etdiniz, öz dəyərli fikirlərinizi bizimlə Güney Azərbaycan televiziyasının tamaşaçılarla bölüşdünüz. Minnətdaram hər ikinizə. Çox sağ olun, var olun. Sağ olun. Dəyərli tamaşaçılar, daha bir efirimizin sonuna gəldik. Qeyd edeyim ki, bugünkü efirimizin qonaqları politoloq Aytən Qurbanova, siyasi şərhçi Şahin Vəlisoy idi. Dəyərli tamaşaçılar, bugünkü müzakirəmizdə xüsusilə Basar keçər istiqamətində bugün atəşkəs alının pozulması, bununla bağlı Müdafiə Nazirliyinin bəyanatı və bölgədə baş verən hadisələr, Ermənistana edilən səfərləri müzakirə etməyə, bu masada dəyərləndirməyə çalışdıq. Studiyada mən idim, aparıcınız Rusif Məmmədsoy. Növbəti canlı yayınlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.